Salam hörmətli kanal izləyicilərim, kanalımıza hoş gəlmişsiniz. Kanalımızı izləmək və bizə abunə olmağı unutmayın. Sabun Sunayunu Zabrat qəsəbəsində 2 sotorpaq sahəsində yerləşən 3 otaqlı həyət evi satışa çıxıb. Təmirlidir, evin həyətidir. Özü üçün tikilmiş evdir, hal-hazırda evdə yaşayış var. Pilikanıdır. Çıxdıq koridor. Keçir evin zalıdır. Sağda mətbəx yerləşir. Qoşadaşla tikilmişdir. İstilik sistemi bu evdə kombidir. Wi-Fi var. İnternet var. Solda yataq otağı yerləşir. Marşruta yaxındır. 118 nömrəli marşrut işləyir evin yanına. Evin qiyməti 70 min azindir. Real cəndirim olunacaqdır. İkinci yataq otağıdır. Qonaq otağıdır. Evin zalıdır. Solda balaca bir otaq yerləşir. Qladovka kimi istifadə edirlər. Suyu qaz işığı daimidir. Sənzöl evin içərisindədir. Vannası, hər şey var. Təcrüs atılır. Evin sənətləri qaydasındadır. Ətrafı sizə göstərim. Təcrüs atılır.